Türkiye Respublikasının Konya şəhərində keçirilən Anadolu Qartalı 2023 Beynəlxalq Taktiki Uçuş Təlimində növbəti tapşırıqlar yerinə yetirilib. Müdafiə Nazirliyindən verilən xəbərə görə, ümumi briefingdən sonra pilotlarımız icra olunacaq fəaliyyətləri xəritə üzrə dəqiqləşdirib. Təlimin növbəti günündə şərti düşmənin hava məkanına daxil olaraq müasir PEK naviqasiya sistemlərinin imkanlarından istifadə olunmaqla dağlıq ərazidə maskalanmış kiçik mobil və stansionar yer hədəflərini müəyyənləşdirmək və məhv etmək tapşırığı simulyasiya olunub. Həmçinin orta hündürlükdə mürəkkəb döyüş manevrları etməklə şərti düşmənin hava hücumundan müdafiə vasitələrindən yayınmaq üsulları da məşq etdirilib. Qarşıya qoyulan tapşırıqlar hərbi pilotlar tərəfindən müvəffəqiyyətlə yerinə yetirilib. Qarşılıqlı təcrübə mübadiləsi çərçivəsində pilotlarımız 44 günlük vətən müharibəsində əldə olunan döyüş təcrübəsini digər iştirakçı ölkələrin hərbi pilotları ilə bölüşür, eyni zamanda onların da təcrübələrindən faydalanırlar.